Neftarını faal mali adına Şorçen Kent Ümumi Orta Məktəbinin 4-cü sınıf şagirdi Aleva Zəhra. Mən Prezident İlham Əliyev işğaldan azad olmuş rayonlara səfəri haqqında danışacağım. Hərbi əməliyyatların bitməsindən sonra Prezident İlham Əliyevin mütəmadi olaraq işğaldan azad edilmiş rayonlara səfər etməsi dövlət başçısının bu məsələlərlə nə dərəcədə həssas yanaşdığının sübutudur. 2020-ci il noyabrın 16-sında Prezidentin Füzuli və Cəbrayıl rayonlarına səfəri Qələbənin nidası oldu. Prezidentin Cəhbə bölgəsinə səfər zamanı Xudavən körpüsünü ziyarət etməsi xüsusi simbolik məna daşıyır. Noyabrın 23-də isə Prezident İlham Əliyev və 1-ci Vitse Prezident Mehriman Əliyeva Ağdam şəhərində olublar. Səfər zamanı onlar Ağdam Cümə Məhcidində olublar. Prezident Ağdamda Azərbaycan bayrağını qaldırıb. Dekabrın 23-də İlham Əliyev və Mehriban Əliyeva işğaldan azad edilmiş Qubadlı və Zəngilan rayonlarında olublar. Bu rayonların ərazisində bütün binalar dağıdılıb, ağaclar qırılıb. 2021-ci yanvarın 14-də İlham Əliyev, Mehriban Əliyeva və qızı Leyla Əliyeva Şuşa şəhərində səfər etdilər. Bu səfər İlham Əliyevin 39 il sonra Şuşaya qalib Azərbaycan ordusunun ali başkomandan kimi gəlişi idi. Səfər zamanı Füzuli Şuşa yolunun və Füzuli Beynəlxalq Hava Limanının təməli qoyuldu. Azad edilmiş torpaqlarda 2-ci Beynəlxalq Hava Limanı Kəbəcər və ya Laçında inşa ediləcək. Prezident qeyd edib ki, böyük qayıdış başlayır. Bütün işlər start verilib. Prezident İlham Əliyevin Xocavənd keçmiş Hadrut rayonlarına martın 16-sında səfəri böyük və parlaq zəfərin növbəti dəfə nümayişidir. Prezident səfər zamanı çıxışında Hadrut şəhərinin işğaldan azad olunmasının hərbi və siyasi əhəmiyyətində xüsusi toxunub. İlham Əliyev çıxışında erməni vəhşiliyində geniş toxunub. Azad edilmiş torpaqlarda 67 məscid var idi. Cəmi ikisi qalıb. Fevralın 14-də Laçının işğaldan azad olunmasından 2 ay yarım keçməmiş artıq rayonun Güləbir kəndi ərazisində Ali Başkomandan İlham Əliyevin iştirakı ilə su elektrik stansiyasının açılışı həyata keçirildi. İlk su elektrik stansiyasının Laçında açılmaqla dünya dövlətlərinə mesaj verildi ki, biz tutduğumuz yolda sadiqik. Ali Başkomandan iradəsi nəticəsində bu gün işğalda azad edilmiş ərazilərimizdə quruculuq işlərinə start verilmişdir. Cənab Prezidentin sərəncamlarına əsasən ilk olaraq işğaldan azad olunmuş torpaqlarımıza yollar çəkilməyə başladı.